Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adı ilə. Kim gecə oyanarkən bunları desə, bağışlanar. Dua etsə ona cavab verilər. Qalxıb dəstəmaz alsa, sonra namaz qılsa, namazı qəbul olunar. Duanın ərəbcəsi belədir. La ilahe illallah vahdehu la şərikə ləh. Lehul mulku ve lehul hamdu ve huve ala kulli şeyin qadir. Subhanallahi velhamdülillahi ve la ilahe illallah vallahu ekber. Ve la havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi iğfirli. Duanın tərcüməsi belədir. Allahdan başqa məbud yoxdur. O təkdir. Onun şəriki yoxdur. Mülk onundur və həmd onadır. O hər şeyə qadirdir. Allah pak və müqəddəsdir. Həmd Allahadır. Allahdan başqa məbud yoxdur. Allah ən böyükdür. Qüdrət və güc yalnız uca və böyük Allahdadır. Ey Rəbbim, məni bağışla.